Ermənistan artık 2020-ci ildən silahlanmaya başlamışdı və silahlanma devam edir. Yeri gelmişken Ermənistanda bir çox ekspertler bildirirler ki, ermənilər yani daha çox Fransa'dan aldıqları və Hindistan'dan aldıqları bir qədər silahları daha çox gündəmə gətirirlər. Ama onların aldıqları silahların sayı və metalarda artilleri qurğularının sayı həddindən artıq çoxdur. Hətta kifayət qədər puallar əldə etdiklərinə bağlı da informasiyalar dolaşır. Ve burada esas meselelerden biri, mesela 4 kentle bağlı Azerbaycan tarafıyla Ermenistan tarafı arasında sanki bir razılaşma var idi. Ama Paşinyan'ın aslında seferinden sonra her şey değişti. Yani Paşinyan'ın tavuşa seferinden sonra her şey değişti. Azerbaycan'da birçokları veya diğer birçok ülkelerde ekspertler böyle fikirləşirdilər ki, Paşinyan oraya gelip ki, orada insanları razı salsın ve mesele öz həllini tapsın. Ama ben düşündüm. İlk gündən belə düşünürdüm ki, Paşinyan oraya gələndən sonra aslında proses daha da qərizləşməyə başladı. Çünki ermənilər artık oraya gəlib gedəndən sonra ermənilər başladılar demək ki, biz döyüşəcəyik. Seyran Ohanyanın məlum bir çağırışı oldu və digər belə deyək də revanşist qüvvələr sayılan Ermənistandakı müxalifətdə sayılan qüvvələrin çağırışları oldu. Dolayısıyla Paşinyan aslında dünyaya göstərir ki, mən vermek istəyirəm torpaqları, yəni o kentleri, ama xalq istəmir. Yəni, və ona görə də mən xalqın əksinə gedə bilmərəm.